Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı növbəti əməliyyatlar həyata keçirilib. Tədbir zamanı əvvəllər məhkum olunmuş paytaxt sakini Elmar Məmişov saxlanılıb. Oradan götürüldüydüm, sizden yani ünvan atılıydı, kimse geri götürüldüydü. Siz sabah da bu kaydı işitirsiniz. Artık kâhı. Şəxsi axtarış zamanı ondan 5 kilograma yaxın narkotik vasitə heroin aşkar edilib. İdarə əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat zamanı isə paytaxt ərazisində narkotik vasitələrin satışını təşkil edən dəstə üzvləri Niyazi Quliyev, Nazim Novruzov və Ziya Zakirov da tutularaq istintaqa təqdim ediliblər. Bu şəxslərdən isə ümumilikdə 2 kilogram narkotik vasitə heroin aşkar olunub. Saxlanılan şəxslər narkotik vasitələri sosial şəbəkələrdə tanış olduqları, şəxsiyyətləri istintaqlaşdırılan Rıza və Milad adlı İran vətəndaşları maddi gəlir qarşılığında satmaq məqsədi ilə əldə etdiklərini və narkokuryerliyə cəlb olunduqlarını bildiriblər. Bu şəxslər barəsində idarənin istintaq şöbəsində cinayət işləri başlanılıb, araşdırmalar davam etdirilir.